Cəbhə xəttində bu gecədə atəş səsləri eşidilib, qarşı tərəf cavab atəşi ilə susturulub. Birləşmiş Millətlər Təşkilatının baş katibi Pan Ki Mun Rusiyanın müxalifət lideri Boris Nemtsovun öldürülməsinə münasibət bildirib. Pan Ki Mun deyib ki, beynəlxalq ictimaiyyət cinayətə görə məsuliyyət daşıyan şəxslərin həbs edilməsini gözləyir. BMT-nin baş katibi cinayət qurbanının ailəsinə də, dostlarına da başsağlığı ünvanlayıb. Rusiya prezidenti Vladimir Putin müxalifət lideri Boris Nemtsovun qatillərinin tapılacağına və cəzalandırılacağına söz verib. Kreml rəhbəri ötən gün Nemtsovun anasına başsağlığı məktubu göndərib. Rusiya Dumasının qanunvericiləri isə cinayətin siyasi motivli olduğuna inanırlar. Qətil Borisin şəxsən özü ilə bağlı ola bilər. Mən bilirəm ki, Nijni Novgorodda onun fəaliyyətindən məmnun qalmayan insanlar var. Ötən gün bir neçə Avropalı səfir də Nemtsovun xatirəsini yad edib. İsveçin Rusiyadakı səfiri Veronika Bard Rusiya xalqının hadisədən dərin yara aldığını deyib. Rusiya müxalifəti hadisəyə görə narahatlıq keçirdiyini ifadə edir. Mən şokda idim. Bu heç bir təsəvvürə sığmayan hadisədir. Hazırda elə bir mühitdə yaşayırıq ki, cəmiyyət iki yerə parçalanıb. Rejimə dəstək olanlar və müxalif cəbhə. Ona görə də biz liberal demokratlara bizə qarşı sərt ifadələr müşahidə edirik. Hələlik kim tərəfindən törədildiyi gizli qalan cinayətin motivləri arasında Ukraynada baş verən hadisələr, mərhumun kommersiya fəaliyyəti, şəxsi qərəzlik və hətta dini ekstremizm versiyaları da səsləndirilir. Bir qədər əvvəl cinayətin təhlükəsizlik kameralarına düşən görüntüləri də yayılıb. Kadrlarda avtomobilin Nemtsova yaxınlaşması, ona doğru açılan atəşdən sonra avtomobilin hadisə yerindən uzaqlaşdığı müşahidə olunur. Boris Nemtsov fevralın 28-i gecə saatlarında paytaxt Moskvada aldığı güllə yarasından dünyasını dəyişib. Mərhum Bolşoy Moskvaretski körpüsü üzərində hərəkət edən avtomobildən silahlı hücuma məruz qalıb. Bugün Nemtsovun hökumətə qarşı etiraz aksiyası keçirəcəyi gözlənilirdi. Ukraynanın şərqində özlərini Donetsk Xalq Respublikası elan edən qurum rəhbərliyi hökumət qüvvələri ilə təmas xəttindən daha 21 tankı geri çəkməyə başlayıb. Proses ATƏT rəsmiləri də müşahidə altında keçirilib. Rəsmi Kiyev üsyançıların geri çəkilməsi fonunda əksər cəbhə bölgələrində atəşkəsin tam bərqərar olduğunu təsdiqləyib. Lakin təkcə Avdiyevka şəhərində qrad tipli silahlardan istifadə olunub. Üsyançılar bir neçə istiqamətdə hökumət qüvvələrinin mövqelərini atışa tutublar. Eyni zamanda Ukrayna hərbi qüvvələrinə məxsus ağır hərbi texnikada təmas xəttindən geri çəkilir. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan isə Xalqların Demokratik Partiyasının Kürd üsyançıların tərk silah olunması barədə etdiyi çağırışları alqışladığını deyib. Ərdoğan hökumət qüvvələrinin Kürd probleminin də həllində çoxdandır ki, belə bir addımı gözlədiyini bəyan edib. Onun sözlərinə görə bu problemin həlli prosesinə müsbət təsir göstərəcək. Amma Ərdoğandan eyni addımı Türkiyə dövlətindən gözlənməsinin Kürdlər tərəfindən anlaşıqlı olmadığı bəyanatında səsləndirib. Şimali Kipr Türk Respublikasında Prezident Dərviş Əroğlu aprel ayında keçiriləcək prezident seçkiləri ilə əlaqədar seçki kampaniyasına start verib. Paytaxt Lefkoşada keçiriləcək kampaniya mitingində Əroğlu Kipr problemini 2 il ərzində həll edəcəyinə dair də açıqlama verib. Şimali Kipr Türk Respublikası Türkiyədən başqa heç bir ölkə tərəfindən rəsmi olaraq tanınmır. Əroğlu çıxışı zamanı 9 bəndlik hədəfini açıqlayıb. Bildirib ki, hökumətin bundan sonra da Kipr probleminin həllində konstruktiv mövqedən çıxış eləyəcək və İslam ölkələri ilə əməkdaşlıq əlaqələrini daha da genişləndirəcək. Türkiyənin paytaxtı yenə də etiraz aksiyalarına şahidlik etdi. Amma bu dəfə etiraz edənlər Türkiyə vətəndaşları yox, bu ölkədə yaşayan Krım tatarlar oldu. Onlar Krımın Rusiyaya birləşdirilməsinə qarşı etiraz ediblər. Bir qrup fəal Rusiya səfirliyinin qarşısına qara çələng qoyub. Fəallar rəsmi Moskvanın Krımda işğala son qoymağa çağırıb. Onlar Krım tatarlarının tarixi torpaqlarıdır və əhali torpaqların Rusiya tərəfindən işğal olunmasına tab gətirməyəcək şüarları səsləndiriblər. Aksiya iştirakçıları Ukrayna hakimiyyəti altında Krımın müdafiəsinə qalxacaqlarına dair açıqlamada veriblər. Ötən il fevral ayının 23-də Krımın Sevastopol şəhərində Ruspərəs fəallarda keçirilən etiraz aksiyasından dərhal sonra Rusiya qoşunları Krımın vacib strateji mövqələrini zəbt edir və bundan sonra martın 16-sında Rusiya qoşulmağa dair keçirilən referendum nəticəsində Krım Rusiya birləşdirilir.
İtaliyanın paytaxtı Romada 20 minə yaxın insan hökumətə qarşı etiraz yürüşlərinə başlayıb. Şimali Qazı Partiyasının təşkil etdiyi aksiya fəallar da başda olmaqla nazir Matteo Rençinin istifasını tələb ediblər. Partiya lideri Matteo Salvini nazirin siyasi kursunu tənqid edib və onu Brüsselin səfək xidmətçisi adlandırıb. Etirazçılar həm də İtaliyaya axın eləyən qanunsuz miqrantlara qarşı da şüarlar səsləndiriblər. Salviniyə görə miqrantların nəzarət oluna biləcək və məhdud səviyyədə ölkəyə axını normaldır. Lakin onun sözlərinə görə Aralıq dənizində xilas olunaraq miqrantların ölkəyə gətirilməsi isə fəlakətdir. Romada paralel olaraq Şimal Liqasına qarşı əks aksiya baş tutub. Məlumata görə bu aksiyaya daha çox insan toplaşıb. Söhbət 35 mindən gedir. Fəallar əllərində məşəllə partiya rəhbərliyinə qarşı etiraz şüarları səsləndiriblər. Təhlükəsizlik qüvvələri tərəflər arasında canlı sərt çəkərək dava dalaşın düşməsinə əngəl olub. Füzulidə isə yerli sakinlər maraqlı bir heykəl tapıblar. Oğlan uşağının təsviri olan heykəlin yaşı nə az, nə çox, düz 2200 ildən çox olduğu deyilir. Alimlər isə indi bir məsələ üzərində işləyirlər. Heykəl hansı mədəniyyətə məxsusdur? Qarabağ büromuzdan Rami İbrahimov daha ətraflı məlumat verəcək sizə. Oğlan uşağının təsviri olan bu balaca heykəl Füzulidə hamının böyük marağına səbəb olub. Hündürlüyü 9 cm, çəkisi 400 qram olan dəmir heykəl yerli sakinlər tərəfindən Füzulinin Baba Bəhmənli kənd qəbirstanlığında qədim yaşayış məskəni olan Kültəpə ərazisində tapılıb. Füzuli rayonunun Tarix Diyarşünaslıq Muzeyinə təhvil verilən heykəlin yaşı tarixçilərin fikrinə görə 2200 ildən çoxdur. Heykəlin elektron variantı araşdırma üçün Milli Elmlər Akademiyasına göndərilib. Muzeyin direktoru Elçin Əsədov deyir ki, qədim mədəniyyətlərə aid hərbdə və məişətdə istifadə olunmuş bir çox eksponatlara rayon ərazisində tez-tez rast gəlinir. Ancaq dəmirdən hazırlanan insan heykəli öz unikallığı ilə sübut edir ki, Azərbaycan ərazisində antik dövrdə heykəltaraşlığı da inkişaf etmiş yüksək mədəniyyət mövcud olub. İnsan əzələləri dəqiq vermək böyük bir sənətkarların işidir və biz bunu Yunan mədəniyyətində də görmüşük ki, onlar nə qədər dəqiqliyinə verilir. Eramızdan əvvəl 1-ci minilliyin 1-ci rübü çoxtanrılığın inkişaf etdiyi dövr kimi səciyyələndirilir. Ehtimal olunur ki, heykəl də sitayiş olunan tanrı timsalında düzəldilib. Qədim Roma və Yunan mədəniyyətində də tanrılar əsasən çılpaq şəkildə təsvir edilir. Elçin Əsədov deyir ki, heykəlin sağ qolunun dirsəkdən yuxarı kəsilmiş formada olması tək tanrılıq dövründə bütlərin kütləvi şəkildə məhv edilməsi ilə əlaqəli ola bilər. Sınan yerin içinin rəngi ilə çöldəki rəng eyni rənglik təşkil edir. Bu da, yəni bunun ya belə düzəldildiyi, ya da ki, düzəldiləndən biraz sonra, belə deyək, biraz sonra, yəni 100 il, 200 il, 300 il sonra qırıldığı ehtimal olunur. Heykəlin hətta daha qədim mədəniyyətə məxsus olması ehtimalı da var. Geniş şəkildə tədqiqatı üçün orijinalı Milli Elmlər Akademiyasına göndəriləcək. Yalnız bundan sonra tarixi tapıntının hansı mədəniyyətə məxsus olduğu dəqiq müəyyənləşə bilər. Beləliklə, xəbərçinin bu saata təqdim eləyəcəkləri bu qədər. Axşam saat 21-də isə Mişayn Ağayevin təqdimatında hesabat efirdə olacaq. Həftənin hesabatında nələri görəcəksiniz? Anonslardan bilin. Milli valyutamızın müvəffəqiyyətdən baş gicəlləməsindən sonra baş verən yıxılma, manatla birlikdə daha nələr alçaldı? Unutmayın, bir yandan boşalan, bir yandan dollar. Vəziyyətdən çıxış yolu varmı? Qanlı yanvar İstanbul caddələrini 90-cı ilin yanvar Bakısının küçələrini oxşatdı. Türkiyədə yanvara ocaq deyirlər. Vahid Mustafayevin Qanlı yanvar filmi Türkiyədə qanlı ocağa döndü. Erməni soyqıramasının 100-liyinə Xocaldan keçib gedirik. Azərbaycanın gözünü qorxutmaq üçün həyata keçirilən dəhşətli əməliyyat indi ermənilərin özünü qorxudur. Hər yer Xocalı. Beləliklə, həftənin hesabatından xəbərdar olmaq istəyənlər